ölkədə və dünyada baş verən ən son xəbərlər xəbər portalı xəbər kanalınızda. Zəhmət olmasa kanala abunə olun və videonu bəyənin. Ermənistanın sərhəddə təxribatlar törətməkdə məqsədi öz əməllərini Azərbaycanın üzərinə ataraq təcavüzkar ölkə kimi qələmə verməkdir. Türkiyənin Azərbaycandakı keçmiş hərbi attaşesi ordunun ehtiyatda olan generalı Yücel Kəraus Mətbuat Az açıqlamasında belə deyib. O bildirib ki, İrəvan təxribatlar törətməklə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının hərbi gücünü bölgəyə cəlb etmək istəyir. Ermənistan hakimiyyətinin başqa məqsədləri də var. Onlar ötən il sentyabrın 27-sindən noyabrın 10-una dək davam edən müharibədə işğalçı ölkənin düçar olduğu acınacaqlı məğlubiyyəti unutdurmaq istəyirlər. Həmçinin 10 noyabr bəyanatında əks olunan digər tələblərin yerinə yetirilməsini ləngitmək və seçki qabağı dövrdə daxili siyasətdə manipulyasiya etmək istəyirlər. Yücel Kəraus bildirib ki, təxribatçı atəşlərin bir qismi Ermənistandan, bir qismi isə Qarabağdakı hələ də silahını təhvil verməyən erməni terrorçularından gəlir. Qarabağdakı xüsusilə də Şuşaya qarşı açılan atəşlər və cinayət fəaliyyətləri oradakı ermənilərin terror təşkilatının əməlidir. Buna görə də birgə monitoring mərkəzində fəaliyyət göstərən Rusiya və Türkiyənin hərəkətə keçməsi lazımdır. Yəni, bu terror əməllərini həyata keçirənlərin yerinin müəyyən edilməsi, bunun qarşısının alınması və Ermənistana xəbərdarlıq edilməsi vacibdir. Bəlli oldu ki, işğalçılar boş dayanmaq niyyətində deyillər. Ona görə də Rusiya, Azərbaycan və Ermənistan tərəfinin ümumi razılığı əsasında sərhəd bölgəsində əskərlərin bir-birlə təmasda olmamaları, 5 metrdən yaxın məsafədə bir-birlərinə yaxınlaşmamaları məsələsi gündəmə gətirilməlidir. Həmçinin terrorçuluq əməlləri davam edərsə, Azərbaycan ordusu bu əməlləri törətməyə çalışan ünsürlərə qarşı hərəkətə keçib onları məhv etməlidir.